SOCAR Azərqaz İstehsalat Birliyinin açıq mikrofon aksiyası davam edir. Növbəti həftə daha 4 rayonda vətəndaşlarla açıq mikrofon aksiyaları keçiriləcək. Müsavat.com xəbər verir ki, aksiya həftənin birinci günü saat 12-dən 13-ədək Daşkəsən rayonunda, ikinci gün saat 14-dən 15-ədək Şəmkir rayonunda, dördüncü gün saat 12-dən 13-ədək Ağstafa rayonunda, beşinci gün saat 12-dən 13-ədək Gedəbəy rayonunda baş tutacaq. Vətəndaşlar qeyd olunan ünvanlara yaxınlaşaraq açıq mikrofon aksiyasının imkanlarından maksimum istifadə edərək öz problem və təkliflərini rahat şəkildə ifadə edə bilərlər.